Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. NES 24, Asqop 29 ərəfəsində Bakıda 10 günlük karantinin olma səbəbləri, mümkün təsirləri və alternativ tədbirlər barədə geniş məlumat dərc edib. Karantin tətbiqinin mümkün səbəbləri. Qop 29 zamanı çoxsaylı xarici qonaqların Azərbaycana gəlməsi gözlənilir. Bu, müxtəlif xəstəliklərin yayılma riskini artırır. 10 günlük karantin yoluxma hallarının qarşısını almaq və ictimai sağlamlığı qorumaq üçün effektiv bir tədbir ola bilər. Beynəlxalq tədbirlərin uğurla həyata keçirilməsi və iştirakçıların təhlükəsizliyinin təmin edilməsi Azərbaycanın beynəlxalq arenadakı imicinə müsbət təsir göstərə bilər. COP29 zamanı qəbul ediləcək qərarların effektiv həyata keçirilməsi üçün karantin tədbirləri müxtəlif iştirakçıların təhlükəsiz və sağlam bir mühitdə işləməsini təmin edə bilər.